Ermənistanın təxribatları davam edir. Azərbaycan ordusunun mövqeleri 30 dəfə atəşə tutuldu. Mövlud Çavuşoğlu Ermənistana səsləndi. Gelin hep beraber burayı, bu bölgeyi, Güney Kafkasya'yı barış ve istikrar bölgesi yapalım. Xocalı'da kütləvi məzarlıqda tapılan ər arvadın qalıqları dəfn edildi. Balakəndi avtomobil az yaşlını vuraraq öldürdü. Rusiya ordusu Xarkovu yenidən bombaladı. Hava hücumu nəticəsində ölən və yaralananlar var. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 15 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Aprelin 5-i saat 21:55-dən 23:20-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Müsürskənd, Basarkeçər rayonunun Aşağı Şorca, Yuxarı Şorca, Günəşli və Gorus rayonunun Ərəvuz yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Tovuz rayonunun Əlibəyli, Daşkəsən rayonunun Xoşbulaq, Kəlbəcər rayonunun Yellicə, Zəyli və Laçın rayonunun Çağazur yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, ötən gün ərzində ordumuzun müxtəlif istiqamətlərdə yerləşən bölmələri ümumilikdə 30 dəfə atəşə tutulub. Hərbi ekspertlər Ermənistanın son vaxtlar şərti sərhədə qoşun toplamasını və atəşkəsi pozmasını növbəti təxribat kimi qiymətləndirir və buna Azərbaycan ordusunun layiqli cavab verəcəyini istisna etmir. Sərhədlərin delimitasiya olunmaması, Azərbaycan kəndlərinin azad olunmaması şəraitində Ermənistanın belə davranışları Azərbaycanı növbəti təxribatlara cəlb etmək, atəşkəsi pozması isə Azərbaycanı yeni bir münaqişəyə cəlb etmək məqsədi ilə həyata keçirilir. Bu fəaliyyətlərin qarşısının alınması üçün ordumuzun kifayət qədər güc və imkan və potensialı mövcuddur. Daha əvvəl olduğu kimi də Ermənistan öz başına məzara axtarmamalı, Azərbaycan ilə digər qeyri-regional güclərin təzyiqi altında bizə qarşı fəaliyyətlər həyata keçirməməlidir. Bu fəaliyyətlərin qarşısını almaq Ermənistanı daha ağrılı, acılı nəticələrə səbəb olacaq fəaliyyətlərdən çəkinməyə dəvət edirik. Əks halda Ermənistan tərəfi növbəti dəfə Azərbaycan əskərinin gücünü, qüvvəsini, yumruğunu öz dərisində, öz başında daha yaxından hiss edəcək. Ermənistana səslənirəm. 30 il ərzində Qərbin planları əsasında bölgə müharibə ocağına çevrilmişdi. Müharibə bitdi. Gəlin Qafqazı yenidən quraq. Bu sözləri İTV Xəbərə eksklüziv müsahibəsində Türkiyə Parlamentinin NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlu deyib. Buradan Ermənistana da söyləmək istəyirəm. Bugünə qədər 30 yıl o ülkələrin Ermənistanı yanlış dəstəkləməsinin Ermənistana da bir faydası olmadı. Gelin hep beraber burayı, bu bölgeyi, Güney Kafkasya'yı barış ve istikrar bölgesi yapalım. Biz de destekleyelim. İlişkiler düzelsin. Ermənistan şunu biliyor ki biz Azerbaycan'la yakın koordinasyon içinde olmadan, işbirliği içinde olmadan, eşgüdüm olmadan bir adım atmayız. Ama biz İlişkilerin normalleşmesini istiyoruz. Barış istiyoruz, huzur istiyoruz. Azərbaycan ordusunun komando birləşmələrinin döyüş qabiliyyəti yüksək səviyyədə saxlanılır. Bu məqsədlə növbəti təlimlər keçirilib. We'll be right back.
Ermənistan həm xarici, həm də daxili siyasət cəbhəsində gərginlik yaşayır. Rusiya ilə soyuqlaşan münasibətlərin fonunda daxildə hakimiyyətə hücumlar var. Azərbaycan kəndlərinin qaytarılmasına dair müzakirələr isə daha da alovlanır. Təfərrüatlar süjetdə. Brüsseldə Blinken-Paşinyan von der Leyen görüşü ərəfəsində Ermənistanın daxilində vəziyyət daha da gərginləşib. Sabiq prezident Serj Sarkisyan Azərbaycanın kəndlərinin işğal olunmasına etiraf edib. Deyib ki, 90-cı illərin əvvəllərində Tavuş istiqamətindəki kəndləri tüfənglə alıblar. Çünki magistral xətlər həmin kəndlərin ərazisindən keçir. Paşinyan komandasını yalançı adlandıran sabiq prezident kəndlərin Azərbaycana təhvil verilməməsi üçün əhalini hakimiyyətə təzyiq göstərməyə çağırıb. Sarkisyan çox gözəl anlayır ki, İndiki reallıqlar çərçivəsində Ermənistanın Azərbaycan kəndlərini davamlı olaraq öz işğalı altında saxlaması qeyri-mümkündür. Çünki Azərbaycan artıq əvvəlki kimi zaman itirmək fikrində deyil. Daxili siyasi mübarizə zamanı müxtəlif amillərə istinad olunur. Bugün istinad olunan amillərdən biri də Azərbaycanın hələ də Ermənistanın işğalı altında olan kəndlərlə bağlıdır. Bugün də həmin kəndlərin yaxınlığında bir Ermənistan vətəndaşı minaya düşərək yaralanıb. Kəndlərlə bağlı dırnaqarası mübarizənin və Serjikin zühuru ilə yanaşı Ermənistan müxalifəti də fəallaşır. Bütün bunları Brüssel görüşünü xoş qarşılamayan Moskva ilə əlaqələndirənlər də var. Paşinyan 2018-ci ilin yazında elə rəngli inqilab nəticəsində hakimiyyəti ələ aldı və artıq onun Ermənistana rəhbərliyinin 6-cı ili tamam olur. Hesab edirəm ki, müxalifət elə bu amil üzərindən də bir daha cəmiyyətə müəyyən mesajlar ötürməyə çalışır ki, Paşinyanın hakimiyyəti dövründə, məsələn, Ermənistan hansı ağır məğlubiyyətlərə uğradı və s. Görünür, Qərb-Rusiya qarşı durmasının Ermənistan raundu aktiv fazaya keçir. Bu dəfə isə müxalifət argument kimi Qazaxın kəndlərini misal göstərir. Qərbin İravanı şirnikləndirməsi və keçmiş havadarları ilə münasibətlərinin soyunması fonunda əks mövqeyli qütbərin qarşı durması Ermənistanın dövlət kimi varlığına çətinliklər yaradır. Rəsmi Moskva aprelin 5-də Brüsseldə baş tutan Ermənistan, Amerika Birləşmiş Ştatları Avropa İttifaqı formatında yüksək səviyyəli görüşü Qərbin Cənubi Qafqazı geosiyasi qarşı durmaya çəkmək üçün növbəti cəhdi kimi qiymətləndirib. Bildirilib ki, Paşinyan hakimiyyəti xarici siyasət xəttini qurarkən qonşu dövlətlərin narahatlığını nəzərə almalıdır. Bəs bundan sonra Ermənistanın hansı addımı Rusiya üçün qırmızı xətt ola bilər? Mövzunu Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov araşdırıb. Rusiyanın siyasi və hərbi elitasının Ermənistan-Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları danışıqlarından gözləntiləri olduqca mənfidir. Mövcud vəziyyətin təhlili buna əsas verib. Rusiyada hesab edirlər ki, Paşinyan qərbə tərəf ciddi çevrilib. Əgər əvvəllər bu siyasi bəyannamə və rəsmi İrəvanın Rusiya münasibətdə ayrı-ayrı qeyri-dost qərarları səviyyəsində idisə, hazır ki, Brüssel sammiti Ermənistanın Rubikonu keçdiyi, yəni geri dönüşü olmayan yola çıxdığını göstərir. Bu isə o deməkdir ki, İrəvan Rusiyanın qərbli düşmənlərinin düşərgəsində yer almaq yolunu seçib. Brüssel görüşü ilə bağlı verilən şərhlər onu dəqiq göstərir ki, həm Kremldə, həm Rusiya xüsusi xidmət orqanlarında, eləcə də Müdafiə Nazirliyində bu cür görüşlərin keçirilməsi çox mənfi qiymətləndirilir. Hadisələrin gələcək inkişafı fərqli ola bilər. Lakin ortaq məxrəcə gəlinən razılıq var ki, Rusiyanın müttəfiqi olan Ermənistanı sadəcə anti-Rusiya plazdarmına deyil, həm də Cənubi Qafqazdakı vəziyyəti daim gərginləşdirən mənbəyə çevirmək istəyirlər. Bu amil isə Rusiya, Türkiyə, Azərbaycan və İranın milli maraqlarının əksinə istiqamətlənib. Düşünürəm ki, Gürcüstan da regionda bu cür dəyişikliyin mənfi nəticələrini hiss edəcək. Rusiyalı ekspert hesab edir ki, Cənubi Qafqaza qeyri-regional oyuncular gələndə onların əsas vəzifəsi vəziyyətin qeyri-sabitləşdirilməsi olacaq. Bunun isə Rusiya üçün mənfi nəticəsi ondan ibarət olacaq ki, Gümrüdəki 102-ci hərbi baza bağlanacaq. Onun yerində NATO-nun ya da Fransanın hərbi bazası yerləşdiriləcək. Na territoriya Armeniya. Ermənistana qərb silahlarının çatdırılması, ilk növbədə qərbin hava hücumundan müdafiə sistemlərinin İrəvana verilməsi baş verəcək. Düşünürəm ki, Moskva üçün ilk növbədə qırmızı xətt Ermənistandakı Rusiya hərbi bazasının bağlanması və Ermənistan ərazisindəki xarici ölkənin hərbi bazasının yerləşdirilməsidir. Çünki bu artıq Avropa İttifaqının müşahidə missiyası formasında deyil.
tam hərbi komponentli missiya olacaq. Digər tərəfdən Ermənistan Rusiya ilə müttəfiqlik öhdəliklərini denonsasiya etsə, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxsa, bu da Rusiya üçün qırmızı xətt anlamına gəlir. Rusiyalı ekspert Ermənistanın Azərbaycanla şərti sərhəddə qoşun toplaması və təxribatın baş verə biləcəyi barədə xəbərdarlıq edib. Ermənistan qoşunlarının cəmləşdiyi ərazidə təxribat baş verə bilər. Hansı ki, həmin təxribatı Avropa İttifaqının missiyası görməyəcək. Əgər Azərbaycan Ermənistanın təxribatına silahlı müqavimət göstərsə, o zaman Avropa məmnuniyyətlə hər kəsi, o cümlədən Azərbaycanın vəziyyəti gərginləşdirməkdə ittiham edəcək. Ona görə də biz çox çətin və təhlükəli vəziyyətdəyik. Bu səbəbdən biz çox səliqəli, digər tərəfdən isə qərarlı hərəkət etməliyik. Biz imkan verməməliyik ki, Ermənistan ikinci Ukraynaya çevrilsin. Çünki bu, Cənubi Qafqaz regionunda sabitliyin pozulması olmasına gətirib çıxaracaq. Region ölkələrinin və bu regionda qonşu olan ölkələrin təhlükəsizliyinə zərbə vurmuş olacaq. Karotchenkonun fikrincə, Brüssel danışıqlarının ictimaiyyətə açıqlanmayan məqamları üzə çıxdıqca, Kremlin atacağı addımlar da məlum olacaq. Lakin indidən məlum olan odur ki, Moskva Ermənistanda 2-ci Ukrayna ssenarisinin təkrarlanmasına heç vaxt imkan verməyəcək. Beyrəvanın xəyanəti heç vaxt bağışlanmayacaq. Fərid Əkbərov, ITV Xəbər, Moskva. Xocalıda kütləvi məzarlıqda sümükləri tapılan daha 2 nəfər dəfn edilib. Soyqırımı qurbanları Vaqif Cəmiloğlu Məhərəmov və onun həyat yoldaşı Bəsirə Vəli qızı Məhərəmovanın qalıqları Sabunçu rayonu Zabrat qəsəbəsinin qəbirstanlığında torpağa tapşırılıb. Xatırladaq ki, kütləvi məzarlıqda tapılan və şəxsiyyəti dəqiqləşdirilən 7 nəfərin qalıqları martın 31-də Xocalıdakı Yeni Şəhidlər xiyabanında dəfn edilib. Heç kim belə bir günə şükür eləməz. Amma biz şükür eləyirik. 88-də ermənilər Xan kəndində ev işimizi yandırdılar, dağıtdılar. Gəldik Xocalıya pənah gətirdik. 4 ildir orada nə zülüm çəkdi qardaşlarım. Postlarda hərbiyə yazıldılar. Murad qardaşım da, Vaqif qardaşım da. Orada heç bilmədik necə oldu Vaqiflə yoldaşı. 5 balasını qoydu. Gəlinimiz Vaqifi tutdu. Onun belə etibarı canına qurban olur. O ki, qardaşımı qoyub gəlmədi, bugünkü gündə qoyub gəlmədi. Yenə özü ilə bərabər gətirir. Allahın bugünkü gününə şükür. Allah görün, adam da heç ölüsünə şükür eləyərmi? Bugünkü günü biz şükür eləyirik ki, şükür ki, tapıldı. Oy, şəhidlərimizə Allah rəhmət eləsin. Ötən il Azərbaycanda 15 milyarddan çox siqaret istehsal olunub. Onun 98%-ni ölkəmizdə fəaliyyət göstərən istehsalçılar təmin edib. 2%-i isə xaricdən idxal olunub. Bu barədə Milli Məclisin Aqrar Siyasət Komitəsinin iclasında məlumat verilib. Həmçinin iclasda tütün məmulatları, qida təhlükəsizliyi, lisenziya və rüsum barədə qanunlara dəyişikliklərin edilməsi müzakirə edilib. Gündəmdə olan məsələlərdən biri də tütün məmulatlarının istehsalı üçün yeni investisiya həcmi ilə bağlı olub. 2024-cü ildən istehsal olunacaq 1000 ədəd tütün məmulatının tərkibində 60 qram yerli tütün məmulatı, tütün xammalının mövcud olması, 25-26-cı illərdə 1000 ədəd tütün məmulatına görə 72 qram, 27-29-cu illərdə 1000 ədəd tütün məmulatına görə 96 qram, 30-cu il və daha sonraki illərdə isə 1000 ədəd tütün məmulatına görə 120 qram tütün xammalının, yerli tütün xammalının istifadə olunması şərti də qanunda müəyyən olunmuşdur. Balakəndə avtomobil az yaşlını vuraraq öldürüb. Belə ki, minik avtomobili nasazlıq səbəbindən idarə etmədən çıxıb və məktəbdən evə qayıdan 8 yaşlı Sevda Abdullayevanı vurub. Ağır xəsarət alan az yaşlı Balakən rayon mərkəzi xəstəxanasına aparılarkən yolda dünyasını dəyişib. Rusiya ordusunun Ukraynanın Xarkov şəhərinə endirdiyi zərbə nəticəsində 6 nəfər ölüb, 10 nəfər yaralanıb. Bu barədə Xarkov meri Igor Terexov məlumat verib. Onun sözlərinə görə, dronla hücum nəticəsində çox mərtəbəli binaya, 3 yataqxanaya, bir neçə inzibati binaya, mağazaya, yanacaq doldurma məntəqəsinə və avtoservis mərkəzinə ziyan dəyib. Rusiyanın Orenburg vilayətinin Orsk şəhərində bəndin uçması nəticəsində 600-ə yaxın evi su basıb. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Xilasedicilər qayıqlarla sakinləri ərazidən təxliyə edirlər. Bildirilib ki,
12 müvəqqəti yerləşdirmə mərkəzində 73-ü uşaq olmaqla 230-a yaxın insan var. 4000-dən çox ev və 11000-ə yaxın sakin daşqın zonasındadır. Şəhərin 3 rayonundan ikisi, Lelinski və Sovetski təxliyə edilir. Daşqına görə vilayətdə fövqəladə vəziyyət elan olunur. Ekvador polisi sabiq vitse-prezident Jorge Glass'ın saxlanılması üçün Meksikanın Kito'dakı səfirliyində əməliyyat keçirib. Daha əvvəl Meksika Glass'a siyasi sığınacaq verərək onu bu ölkədəki səfirliyində gizlədib. Basqın zamanı Jorge Glass'ın zirehli maşınla naməlum istiqamətdə səfirliyidən çıxdığı barədə məlumat verilib. Meksika Xarici İşlər Nazirliyi hücum zamanı diplomatların yaralandığını bildirib. Baş verənlərlə əlaqədar Meksika prezidenti Andres Manuel López Obrador Ekvadorla diplomatik əlaqələri dayandırmağı tapşırıb. Rumıniya meşə yanğınları ilə mübarizə aparır. Havanın küləkli olması yanğın söndürənlərin işini daha da çətinləşdirir. Yunanistan isə yanğın mövsümünə öncədən hazırlaşır. Ölkədə bu istiqamətdə geniş miqyaslı təlimlərə start verilib. Rumıniyanın bir sıra bölgələrində meşə yanğınları tüğyan edir. Yanğın söndürənlər alovun meşəlik ərazilərə yaxın evlərə keçməsinin qarşısını almağa çalışırlar. Bəzi ərazilərdə isə su çatışmazlığı yaranıb. Yanğının daha da yayılması riski var. Biz alovun qarşısını almağa çalışırıq. İki çevik reaksiya bölməsinin resursları və canlı qüvvəsi ilə hərəkətə keçdik. Hazırda yanğının səbəblərini araşdırırıq. Bölgədə yanğın demək olar ki, hər həftə baş verir. Əlimizdən heç nə gəlmir. Külək əsir, alov əraziyə sürətlə yayılır. Bu yanğın söndürənlərin işini əhəmiyyətli dərəcədə çətinləşdirir. Yunanistanda isə yanğın söndürənlər meşə yanğınları mövsümü adlandırılan may-iyun öncəsi Afina yaxınlığında geniş miqyaslı təlimlərə qatılıblar. Təlimin əsas məqsədi isə mümkün təbii fəlakət zamanı maksimum çevik reaksiyanı təmin etmək üçün xilas edici və yanğın söndürənlərin bilik və bacarıqlarının təkmilləşdirilməsidir. Bundan sonra biz daha hazırlıqlı olacağıq. İqlim dəyişikliyinə görə hər şey dəyişib. İndi bütün təbiət quruyub, meşə yanğını hər an baş verə bilər. Məhz bu səbəbdən istənilən problemlə üzləşməyə hazır olmalıyıq. Getdikcə tez-tez yaşanan isti dalğaları səbəbindən Yunanistanda meşə yanğınları zamanla dağıdıcı xarakter alır. 2018-ci ildə Attikada son 150 ilin ən ölümcül meşə yanğını baş verib. Geniş miqyaslı və uzun müddətli yanğın nəticəsində 100-dən çox insan həyatını itirib. Norveç yaşıl enerjiyə keçid üçün seçim qarşısındadır. Belə ki, önümüzdəki 6 il ərzində karbon qazı emissiyasını azaltmaq üçün hökumət maralların otlaq sayəsindən elektrik xətləri çəkməyi düşünür. Bu isə çobanların narazılığına səbəb olub. Norveçin şimal hissəsi, qar, marallar, təbiətin gözəl mənzərəsi. Burada Qərbi Avropanın ən böyük mayeləşdirilmiş təbii qazavodunu enerji ilə təmin etmək üçün 54 kilometrlik elektrik ötürücü xətti çəkilməsi planlaşdırılır. Bu isə çobanların narazılığına səbəb olub. Emissiyaların azaltmaq hədəfi əladır. Yaşıl enerjiyə keçid ideyası mənim üçün gözəl səslənir. Bununla belə təbiətə təcavüz etmək və bunu yaşıl keçid adlandırmaq mənim üçün heç bir məna kəsb etmir. Ərazidə elektrik xəttinin çəkilişini dayandırmaq üçün təxminən 100 çoban məhkəməyə müraciət etmək istəyir. Tikintiyə hazırlaşan şirkət isə dialoqa çağırır. Biz çobanları başa düşürük. Otlaqlar yaxınlığında enerji infrastrukturu inkişaf etdirildikdə oxşar problemlər yarana bilər. Bununla belə biz əminik ki, problemi həll etmək üçün hamıya məqbul bir yol tapmaq mümkündür. Bəs hökumət məsələ ilə bağlı nə düşünür?
Hazırki hökumətin maralların otarıldığı ərazilərdə yeni elektrik xətlərinə qəti şəkildə yox deməsi variant deyil. Norveç 2030-cu ilə qədər karbon qazı emissiyalarını 1990-cı ilə müqayisədə 55% azaltmaq öhdəsinə götürüb. Hammerfest şəhərində mayeləşdirilmiş təbii qaz zavodu isə ölkədə ikinci ən böyük karbon qazı emissiyalarının mənbəyidir. Hazırda stansiyanın 5 turbini qazla işləyir. Yeni xəyat ona Norveç şəbəkəsindən bərpa olunan enerjiyə qoşulmağa imkan verəcək. Otlaqlar və ya bərpa olunan enerji... Bu, emisiyaların azaldılması və yaşıl enerjiyə keçid zamanı ölkələrin üzləşdiyi çətin seçimlərinin bariz nümunəsidir. Norveçə yox, amma İtaliyaya. Daha dəqiq desək, Venesiyaya səyahət planınız varsa bu xəbəri mütləq izləyin. Çünki bu şəhərə bir günlük səfər etmək istəyənlər artıq 5 avro ödəməli olacaqlar. Bəs bu qərarın verilməsində məqsəd nədir? Suala sıradakı sujetdə cavab axtarmışıq. Artıq Venesiyanın tarixi mərkəzinə giriş pulu olacaq. Bu, şəhərə bir günlük səyahət edən turistlərə şamil ediləcək. Məqsəd xüsusilə yaz və yay aylarında daha çox yüklənən Venesiyanı kütləvi turizmdən qorumaqdır. Aprelin 25-dən ziyarətçi axınını daha yaxşı idarə etmək cəhdinin bir hissəsi kimi bir günlük səyahət edənlərdən 5 avro rüsum alınacaq. Venesiyaya günlük gələn bütün turistlər səfərlərini əvvəlcədən qeydiyyatdan keçirməli və onlayn olaraq QR kodu əldə etməlidirlər. Daha sonra isə ödəniş olunmalıdır. Biz turniket olmayan keçid yaradacağıq. Keçidə daxil olmazdan əvvəl insanlara bələdçilər yaxınlaşacaq və onlar ziyarətçilərə QR kodun lazım olduğunu xatırladacaqlar. QR kod üçün tətbiqi internetdən rahatlıqla yükləmək olar. Bələdiyyə polisi və səlahiyyətli müfəttişlər turistlər arasında təsadüfi yoxlamalar aparacaqlar. Düzgün QR kodu olmayan hər kəsi 300 avroya dək cərimə gözləyir. Biz bəzi yoxlamalar edəcəyik. Çox yumuşaq nəzarətlər olacaq. Fiziki heç bir şey olmayacaq. Yoxlamalar deyək ki, təsadüfi insanları narahat etmədən, növbə yaratmadan olacaq. Lakin biz bəzi yoxlamalar etməliyik. Qaydaya əməl etməyən şəxslər üçün inzibati cərimə nəzərdə tutulur. Yeni qayda yaşı 14-dən az olan uşaqlar, eləcə də iş və təhsil üçün şəhərə gedən və ya ailə üzvlərini ziyarət edən şəxslərə şamil olunmayacaq. Bildirilir ki, turistlərin təxminən 80%-i Venesiyaya yalnız bir günlük gəlir. Tədqiqatlar göstərir ki, az xərcləməyə meyilli olan bir günlük turistlərin belə yüksək nisbəti turizm məkanını tənəzzülə sürüklüyür. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Sağ olun, salamat qalın.